adamın biri danışmadı da, dedi öldürün məni, danışmıram, heç nə demirəm. Neynədik? Nazə Səfərli səfil qiyafəsində, adam da 10 ildir küçədə yatır ha. Səfil qiyafəsində bunların içində daxil oldu. Və nə oldu, necə oldu, nələr yaşandı, diqqətimizi yönəldi ekranlar. Salam. 5 dəqiqə ötən həkim gəlir. Nə bilim, uşaq vaxtı nəsə. Atam içki içəndə mənə də çizdirikdir, belə olmuş. Nə çəyirdə buradasın? Mən 3 ildir burada. Sən kim? 69. Adım nədir? Mən ki Fatma. Meyvə yiysən? Allah iyi bilir. Ben yoktu. Haralısın. Bilmirsen haralısın. Ağrıyor. Ben de benim kardeşim. Yok geliyor. Yine bağırsın. Yine vurdular sana da. Normaldir. Vücudanlıyım ben. Ben de sen çalışıyorum. Benim için ne yapacağım? Sonbaytda xalam gilə yaşayır. Kimdir? Kimlərsiz? Sosmaz. Harada okuyursun? Sosmaz. Geçen evlərdə? 35. Hı? 35 milyon. Şəftin mənə oğluna oxşatdım səni. Şəftin mənə oğlundaysan. Gəldi doktor. Siz də gözləyirsiniz oranı. Hə. Hər adam çox durur, bilmirsiniz. Bilmirəm, bayaqdan bir nəfər gedib çıxmıyor. Kəlmə olmamda iş daha bakıyor. Ne güzel ayakkabım var. Şimdi ben harada yaşıyorsam? Ben ayrılırım. Ben öğün harada. Kimler? Ben kohumun zanı yoktum, dalından gelmiyorlar. Qohumlar var dəyişik. Məsələ, yəni, söhbətlə. İndi iki adam oturmuşuq, nə olur qardaş barı danışanda, nə olur? Sən də mənə sual verin, mən də sənə cavab verin, nə olasın? İndi bunlar bizim nəyimizi yapmayacaqlar? Pardon, pardon yəni. Buradayım da mən də. Yətən. Xəstəxanayım da. Çox ayaq, sən? Mən 3 ildir gəlib gedirəm. Ölüm yəkəsin mi? Yox, atam bir gətirir. Üzləməz mi? Hı.
Qardaşım var, o gətirir, atam gətirir. Və nədən anladı? Nə olur ki, mənim anamın adı deyim, soruş deyim. Nə olur ki? Mənim anamın adı Limondur. Nə olur ki, sən dəndə kimsən? Uşağın var. Öblənməksən. Niyə? O vaxtda üzrəklər. Harasında? Uzqudurda. Uzqudurda tardadır. Sancıq. Hə, bulə yaxındır. Kim var orada, nə baxıysa? Hələ baxıysa. Narış yalır. Nusun qat döyünüz yox, biləm? Biz köy sonunda yaşayırıq. Qatajın yoxdur, qardaşımdan başqa. Neçə bacım? Neçə uşaqsın? Soxdan yaşayın, biləyəm. Asın? Asın təmin. Deyirsən ki, bir ölən də var, az deyəndən, öləndə görmə bilirəm. Öləndən sonra görmə bilirəm. Və hüzürə gəlmədən? Getdi. Nə oldu? Niyə belə küskünsən? Gedən getdi. Axı, sabajın var da. Burada yatmağın məqsədi ilə var mı səhəl? Əsirəm mən. Əsirəm mən? Şübə adım mən, sizin olsun, görürüm. Haradadır. Son qatdə olar yəqin, mənə son deyiləm. Gedib sən, 5000 min olsun. Nədir bacın adı? Leyla. Leyla? Şəmkirdə dəllər cəhər kəndi var mı? Var. Siz dəmə kənddənsiniz? Dəllər cəhərdə. Pardon? Mənət başlayır bilmək. Dəllər cəhərdə mi? Zərinci baxanlar. Onlar yan-yana mı? Yan-yana mı? Körpüyün düşəndə. Ərdə bir şəhərdə, düyərdə. Düyərdə sən eləmirsən? Ərdə cəhərdəm. Cırdaxan, Zəhmcırdaxan. Cırdaxan, Zəhmcırdaxan, Cırdaxan. Düzcür var da orada, Düzcırdaxan, ha? Amma sən Zəhmcırdaxanlasın. Kim eləyir özləyir? Kim eləyir özləyir, düzdürsün. Burada adam axtarır, dərdləşməyə. Çoxu nə günlərdi, baxdım, gördüm burası. Yaxşı uşaq uşuysan, yaxşı olan uşuysan. Yoxsa mən nə dərsiyəm sənə? Yenə mənə qohumlarım gəlib ki, dövlət öyrənmə səstəsə dəyərəm, sadəqlərlərə deyərəm. Amma deyirsən dostumla. Bu bacı nərdədirmi? Onun ərzadı sağlıqda inşallah. Uşaqları olar. Heç ki, bacın gələdiyi də heç olmasın, qalmama. Heç bacı, heç mənə deyirsən. Niyə? Hər şey mənim üçün gəlir, özümdən deyirsən. Bacın nə bilmə, ona varıb sənə? Heç. Saat telefon verirlər mi Zəhvurma? Mən təbii saxlayan deyirəm. İndi bilirlə, bacın nə deyəşir? Gəncədə? Onun üç gəlməyirdi, yəqin bilmir, haradasın. Yarmışam, iyi vaxtında hamısını çoxuyurmuşam. Görürsən? Yox, dalaşçın olmuşam.
Öz yoluma dağılmış. Ağzını da sen kirliye mi girdi bana? Öz kentine zeytin girdi. Ailemle ben şunu yapmıştım. İçkini. Valla hamısı. Ben de sevdim. Ese doktası. İyi mi üreğin içme? Ne bile görüyorum. İçmesin, içmeyin. Ne bileyim. Ne bileyim, döylem ben. Bazen de orada yaşıyor. Ha. Ne yapasın kızım? Kerpi sabukta, sevinçte. Ben yok abi, sevinç. Sen de sevmeyen misin? Nasıl o kapı sebepte mi? Kasebe övün diye kasebe. Ben özüm yok. Kasebe övün diye. Aha. Bir var somat kasepte, bir var hanımın tükkanında. Hanımın tükkanında da, onu aradı. Sıkıntıya başlıyorsan. Oradan düşünsen, Nizam'ın mekanı var ya 820 liraz. Açıyor. Hı. Orada. Orada yani. Aha Çastin yanına mı? Orada mı yaşay bacım? Hı. Ama senin adın geçenki, senin aklın yaxşı olabilir. Sen itibarlı olansın. Adını Hilgar Bolflar itibarlısın.